Peşə məktəblərində təhsil almaq üçün müraciət edənlərin sayı kəskin artıb. Təkcə 2024-2025-ci tədris ili üçün peşə təhsili müəssisələrinə qəbulun birinci mərhələsində müraciət edənlərin sayı 27 mini ötüb. Halbuki 2020-ci ildə bu göstərici 12 mindən çox deyildi. Hətta ali təhsilli şəxslər arasında da peşə təhsili almaq istəyənlər var. Peşə məktəblərinə qəbul olmaq üçün tələblərin sayında xeyli artım var. Biz onun şahidi oluruq ki, ali təhsili var şəxsin, amma peşə təhsili almaq istəyir. Əvvəllə prosedur belə idi ki, hazırda da peşə məktəblərində. Məsələn, sən attestatını aparırdın, səni yazırdılar, bu şəkildə həyata keçir. Amma indi elə deyil, indi artıq sən ixtisas seçmə buraxılırsan. 5 ixtisas seçirsən, deməli, sənin attestat qiymətlərinə uyğun səni yerləşdirirlər. Peşə məktəblərinə marağı artıran digər bir səbəb isə, o da yüksək texniki peşə təhsili deyə bir ixtisasların əlavə olunmasıydı. Yüksək texniki peşə təhsili odur ki, sən artıq bitirəndə sənə subbakalavr dərəcəsi verilir. Yəni, eyni ilə kolleci bitirmiş sayılırsan. Oradan birbaşa imtahansız alim məktəbə girmək şansın yaranır. Ekspert qeyd edib ki, peşə təhsili almaq istəyən şəxslər əsasən informasiya texnologiyaları, turizm, sənaye, kənd təsərrüfatı və yaşayış istiqamətlərində olan ixtisasları seçməyə üstünlük verirlər. Müraciət axını əsasən Bakıyadır, yəni rayonlara deyim ki, yəni o qədər axın olmur. Ən çox müraciət olan ixtisaslar İKT yönümlü ixtisaslardır, kənd təsərrüfatı yönümlüdür, nəqliyyat yönümlüdür ki, son dövrlər bu ixtisaslar daha çox populyarlıq qazandığına görə bu istiqamətə axın daha çoxdur. Demək olar ki, burada attestatında 3-2 olandan tutmuş, 5-4 olanlarda daha çox biz 4-3 olanların müraciətinin çox olduğunu görürük. Qeyd edək ki, 2024-2025-ci tədris ili üzrə tələbə qəbulu 84 peşə təhsili müəssisəsində 136 ixtisas olmaqla 30.960 plan yeri üzrə aparılacaq. İlk dəfə olaraq Naxçıvan Muxtar Respublikasında da tələbə qəbulu elektron şəkildə həyata keçirilir. Peşə təhsili pilləsi üzrə boş qalmış plan yerlərinə tələbə qəbulunun ikinci mərhələsinin 27 avqust-3 sentyabr tarixlərində təşkil olunması planlaşdırılır. Nərmin Məmmədhəsənli, Zöhrab Şirinov, Kənan Qafar, Xəzər Xəbər.